Hörmətli tədbir iştirakçıları, hüquqi yardımda sosial mühafizənin istifadə edildiyi tədbirdən verdiğiniz için hər birinizə təşəkkür edirəm. Mən Zaur İbrahim, bu ili qeyri-hüquqi təşkilatlara, qolluqlar yardımcısı və Azərbaycan Respublikası qeyri-hüquqi təşkilatlarına dövlət istihacılığı müşahidi şurasının üzvü çəkiləcək. Üç dövlət belə vacib və xüsusi missiya malik layihənin icrası üçün fariz məqamına, bu sosial yardım arasında ictimaiyyətə təşəkkür edirəm. İnsan haberi hazırda sərvətimizin düşkülən tüpkənlərdən biridir. İnsan haberinin müqazında yeni çağrışlar verir. Bu, rəqamsal cəlb etməlidir. Və eyni zamanda cəlb etmənin usul və vasitələrinin tamam belirlənməsidir. Və təəssüf ki, rəqamsal məkanda başlayan bu yeni çağrışlar vətəndaşlarımız üçün yeni tələlər. Bu vaxtda görə aparılmış müvafiqələrində, məlumatlarında, bilgiləndirmə kampaniyaları daha çox keçmiş təcrübələrdən isə yeni təcrübələrdən çıxır. Bu baxımdan maarifləndirməmiz və xüsusən də regionlarda maarifləndirməmiz olduqca vacib məsələdir. Bu baxımdan bu layihənin icrası bu istiqamətdə atılan vacib təşəbbüslərdən biridir. Mən deyirəm ki, siz bir arası sahədə işləmişsiniz, regionlarda işləmişsiniz, insanlarla təmasda olmuşsunuz. Hal-hazırda məsələn, layihələrin bu səhvçili icrasına olduqca ciddi ehtiyacı var. Çünki də çalışır ki, layihələrdə insanlar daha çox cəlb olmuşsunlar. İnsanlarla birbaşa təmasda olmuşsunlar. Düşünürəm ki, bu layihə bu baxımdan çox yaxşı bir xüsusiyyətləri olmuşdur ki, mən layihə haqqında sözlü faiz məlumat verirəm, faizlərin hüququ sosial yardım və layihələrdə müqabilində səhvdir. Həm də hamımızın tanıdığı bir düşünəşdir. Faizdən buyurun. Çox sağ olun, mən təşəkkür ederim sizə. İlmində hər biriniz təşəkkür ederim. Bu içərisində bu işin içində olmağında gerçekten ve bu layihə Azərbaycan Respublikasının qeyri-hüquqi dövlətəsi təşkilatlarına hakimiyyətlərini həyata keçirilmiş, maliyyətəsini həyata keçirilmişdir. Bu layihənin təşkilat qurulunu biraz ailə və uşaq prosedurları komitəsi bu layihənin qalxılarında həyata keçirildi və indi o layihənin üç bizə əməkdaş həyatından və dörd əməkdaş Bildiğiniz gibi insan haklarının korunması hem hukuki ve aynı zamanda ictimai əhəmiyyət kəsb edən bir məsələdir. Və təbii ki, insan hüquqları hər bir fərdin toplunmaz varlığına hüquqlarından biridir və bu hüquqlar bildiğiniz gibi həm hamımızın yaxşı bildiyimiz 1948-ci ilin Dünya İnsan Hüquqları Bəyannaməsində və eyni zamanda Avropa İnsan Hüquqları Bəyannaməsində əsas yer tutur və bir çox dövlətlər
Təbii ki, bugün Nəzarət Məmləkəti kimi bugün dəyişən dünyada yeni çağırışlar, belə deyək, yeni problemlərlə insan hüquqları üstə qalır və təbii ki, bu xüsusda xüsusilə də insan hüquqlarının müdafiəsi kontekstində insan hüquqları ilə bağlı məsələlər xüsusilə də belə deyək də daha çox diqqət cəlb edən məsələlərdən və xüsusilə də bildiyiniz kimi insan hüquqlarının bugün qurbanları sırasında nəzər yetirsək, xüsusilə də qurbanlar sırasında həssas əhali qruplarının olan belə deyək, qadınların, uşaqların, gənclərin belə deyək, sahədə artım olduğunu görürük. Bu da əslində belə deyək, texnologiyaların, belə deyək, internetin sürətlə həyatımızın bütün sahələrinin daxil olmasından iləri gələn bir məsələlərdir. Və təbii ki, belə deyək də, bu insan hüquqlarının insan hüquqları məsələsi təkcə cinayətkarlığın cəzalandırılmasıdır. Bu eyni zamanda həm də bir vətəndaş cəmiyyətin üstündə, belə deyək, cəmiyyətin çağırışlara adekvat reaksiya edilməsinə birbaşa gələn məsələdir. Və bu xüsusda təbii ki, həm dövlət qurumlarının, həm hüquq mühafizə orqanlarının, eyni zamanda vətəndaş cəmiyyətin üstünlərinin də xüsusilə də bu məsələdə mövqeyi əhəmiyyətlidir. Və bu baxımdan da xüsusilə də təmsil etdiyim qurum Ombudsman aparatı xüsusilə də qısa bir məlumat vermək istərdim ki, Ombudsman təsisatı həm bildiyiniz kimi artıq başa çatan dövlət qərarları, ki, milli fəaliyyət planları, insan hüquqlarına qarşı mübarizə edən bu milli fəaliyyət planının icrasında yaxından iştirak etmişdir. Eyni zamanda bilirsiniz ki, Ombudsman və düşünürəm ki, layihəmiz bu qrubu həyata keçirilib, yəqin ki, bu barədə bizim təqdimat müddətində hansı rayonlarda, hansı orqanlar tədbirlər keçirilib bu barədə və qeyd etmək istədim ki, Ombudsman təsisatı ümumiyyətlə vətəndaş cəmiyyətin üstünlərində sıx əməkdaşlıq və bazı müəllimlərlə rəhbər olduğu təşkilat istisna deyil və ümid edirəm ki, bundan sonra da tədbirlərimiz birgə əməkdaşlığını davam etdiriləcəkdir və hər bir diqqətinizə görə təşəkkür edirəm. Çok teşekkür ederim. Olmak istedim ki, Ombudsman təsisatımızın geçenki geçtiği tarihlerimizde regional olarak bölümlere rəhbərlər iştirak etmişlerdir. Ona göre de biz daima Ombudsman vekiliyle daimsine arkadaşlar ve bir de sevgili Ombudsman'a teşekkür ediyoruz. Daim bize desteği olduğunuz için sizin teşekkür ediyoruz. Bizim bir program var. Gerçekten ki bize ben destekliyorum. Ve her zaman birlikte gidiyor. Yani ve onların sana merkezleri var. O kendi merkezlerinde anlaşıldı. Her bir yönetimden sonra orada kanunu yönetilebilen gerçekleştirebilir ve hemen grup olarak destekliyor. Hem aile ve onun öğrenmesi kurumlar kullanılan Teşekkür ederim. Arzu mühendisliğimiz çoktan tanıyor. Hatta etrafıyla bilgiler için size karşılaştırıyorum. Bilmiyorum özüne evet tercih ediyor istiyor ama. Neler biliyorum? Burada birçok tanış isimler var. Biz aslında mariflendirme işinin, ümumiyyətlə mariflendirme işini dövlət inşaatları öhdəsində tam yerinə yetirəbilməz. Bunu birinci növbədə cəmiyyət, sonra da qeyri-hökumət təşkilatları dəstəkləməlidir. Çünki mariflendirməni mərkəzləşdirilmiş adamlar olmaz, mariflendirmə müxtəlif yerləri olmalı və mariflənmək istəyən cəmiyyət hazırlanmalıdır. Çünki bizim cəmiyyət bir çox yerlərdə mariflənmək istəməyən insanlar arkadaşlar. Və biz bunu nəinki insan halinde bütün hallarda müşahidə edirik. Bəzən mariflənmə həyata keçirmək üçün rayonların birinə gedəndə zorakılıqla bağlı təlim təşkil olur, amma mən düşünmürəm ki, zorakılıq edilməsən qəbul olsun. Düşünmürəm ki, zorakılıq edilmə meyillikli olan adam gəlsin ki, görək mən zorakılıq nətər eylənməyim. Və yaxud da düşünmürəm ki, insan alverine qarşı hər hansı bir əməl törətməyi dərk edən adam gəlsin o tədbirdə ki, görək mən bu düz edilməyəm, yoxsa səhv edilməyəm. Ona görə də mariflənmə bir sahəyə gedə bilməz. Yəni sizin qeyri-hökumət təşkilatları rayonlarda cəmiyyətin lazım olsa, sosial şəbəkələrin lazım olsa, kütləvi informasiya vasitələrinin bu çox şaxəli olmalıdır. Bunun üçün də bizə kim kömək etməlidir? Sizlər, cəmiyyət və digər bu üzrə aidiyyəti olan şəxslər. İnsan alveri ilə bağlı yorum deyim ki, mən bu işi bildim artıq, yəni bu tərəfindən danışırıq. Bizim həmizasımız bu yaxşı bir hüquqçu
düşüncəsini insanlara yansıtmaq üzrə. Bizim cəmiyyətdə hüquq düşüncəsindən kasıblıq var. Biz hüquq kasıb ölkəsiyik. Çünki biz hüququ ancaq cərimələndə bilirik. Bizim cəmiyyət hüququ müəyyən cərimələndiyi halda, orada da cəriməsilər. Yəni, normalda bilmirik ki, bunu eləmək lazım yoxsa yox. Bilmirəm, yəqin mən digər insanlara başlayırsa. Ona bir dəfə bəzisi belə bir case olmuşdur. Ona bir nəfər xahiş eləmişdir, sən filan kəs qızı çağırır başıya, mən bir nömrə verəcəm, deyərsən müəllimlə filan yerdə görüşsün. Bu kişi hüquqçə tərcih məncə yaradır. Prosto adam onu hiss edir, o işlər təşkil edir, gəldirir. Başa düşmür, bir xahiş elədi, mən də mesaj alır. Əlbəttə, istintaq edəndə orada xahişlə vəziyyətdən çıxmaq olur, o başqa motivlərdir. Yəni, demək istəyirəm, o ki, izah edici, düşündürücü və insanların bu məsələlərlə bağlı acaq edici motivlərdə tədbirlərimiz olsa, bu bizi həm sevindirər, həm də bizim bu işlərdə mübarizəmizi gücləndirir. Çox sağ olun, minnətdarım sizə. Çok sağ olun. Teşekkür ederim. Ben bir kurumla artık 'Demək istəyərdim ki, müharibələrin tədbirinin dayanımında bəzi insanlar var ki, müharibələrin həmin insanlar bunun mahiyyətini başa düşür. Yəni, biz oturup orada saatlarla bununla bağlı tələbələrə də, şahitlərə də, digər müəssisə işçilərlə də danışsaq da, bəzi hallarda elə bir durumlar var ki, insan alverinin, ümumiyyətlə dərk eləmiş insan alverine demək. Anlayışla verirsən, insanın üzrünə baxıb, suallar edir, digər bir müddətçi sağlamazsın. Ona görə də bu, həmin bu məsələ izah olunması, onlara onun əsasən dəyərlərindən danışmaq lazım ki, hansı formada insan alverə baş verir, hansı formada bizim vətəndaşlarımızı bu insan alverə qurbanına çevirirlər, hansı formada cinayətkar dəstələrdən sağlamaq lazımdır. Bu kimi hallarda onlara açıqlama vermək lazımdır ki, onlar da bunların müvafiqlərindən, tədbirlərindən yararlana bilsinlər. Təbii ki, bu cinayətkarlıqla mübarizə aparan qurum kimi, baş idarə kimi, bu cinayətlə mübarizənin bizim baş idarə, əməkdaşları, bu həmin cinayətlə bağlı, insanların cinayətlə bağlı, mübarizənin bizim baş idarə əməkdaşları aparır, aşağı verir, rayonlarda, regionlarda, Bakı şəhərində, cinayətkar dəstələri, qrupları ifşa edərək, bunların cinayət məsuliyyətinə cəlb olunmasını, təmin edirlər, məhkəmələr qarşısına çıxardırlar. Zərər çəkmişlərin qorunması, müdafiəsi, digər məsələlərlə bağlı, sosial məsələlərlə bağlı, sağ olsun, digər qruplar bizə dəstək olurlar, kömək göstərirlər. Bu cinayətin baş verilməsi, ümumiyyətlə, bu cinayətin qarşısını almaq üçün bircə işləmək lazımdır ki, hər zaman əllərdə bircə işləmək lazımdır ki, bu insanlar. Mahmut Bey, aynı zamanda bizim hüquqşünas
Leyla Xan işlərini təlimlərimizdə və biz eyni zamanda milli fəaliyyət planı uyğunlara, navbəlikli uyğunlara, sizin vətəndaşlara yüzlü formada marifizm işlə aparmışıq. Onlara bayaq bildirdiyim kimi tək istismardan deyil, insan və kateqoriyalarının bağlı mütəmadi almaq edəcəkdir. Məzəlliyə görə maddəsində istismar, uşaqlıqlar, sorumluluqlar və insanlarla transportasiyasına bağlı bu zərdə var. Çünki biz məqsəd burada en çok dağıtımlara niye yıllardan tərbiyəsində həmişə dağıtımlara daha yaxşı ki, sınavlarına götürmək məsələsi var, keçicilik məsələsi var. Yəni, ona gələn ki, bunun effektivliyi və dayanışma tarafından uşaqlar tərbiyesi işləyilməsi seçmişik. Eyni zamanda da ki, tərbiyyə bitməndən sonra bizim yurtdaşlara, həmin qayınlar üzrə vətəndaşlar yaxınlaşaraq ümumi 103 nəfərə pulsuz yardım göstərir. Hansı yerində? Hər rayonda da? Hə, ümumi 6 rayonda 23 nəfər adama, yalnız 180 nəfər adama əhatə edib layihə. Amma 23 nəfərə, məsələn, vətəndaş yaxınlaşır ki, müəyyən problemlər var, məsələn, ona biraz bir olaraq pulsuz layihə yerindəcə bir yardım göstərilmişdir. Və bizim layihənin icrası zamanı bizim Bakı şəhərində yaşayan ofisimizdə, bizim psikologumuzdaki Nurana xanım əyləşir burada. Nurana xanım da bizə bizim psikologlara, insanları, insanları potensialını alır, yəni insanları deyəndə burada potensiallı insanları bulmanları var. Yeni ehtiyaclarının zərər çəkən insanlar var, hansı ki, sosial təhlükəli vəziyyətli insanlar var. Onların gələcəkdə insanları qurban olma ihtimalı olur və elə də olan halda biz onlara yenimiz, onlar müqadim ailədə məşğuliyyətə məruz qalmış insanlar var ki, ailəsini bunlar da qurulmaya yer axtarırlar, hansı ki, onlarla bağlı psixoloji yardımlar qalır, bizim mərkəzimizdə psixoloji yardım göstərir, indi mərkəzimizdə göstərir. Onlarla sağlayır, hansı ki, biz təbii vətəndaşların öz istəyinə görə arxa fondan şəkillənir. Qapısızlığın olmasına bağlı biz onların üzrənin forması çəkmək olmaz və onlar təbii kanser alışması müəyyən istidadı əsasında biz onların farklı istidatını yeni fonlar çəkmiş hesabatlara qısılaraq. Bu növbəti haçları var bizim bu artıq təlimimizin qalan müddəti sabırlar var. Səma şəxsiyyət vəzifəsi göndərir. Və burada bir iştirakçılara insan böyle, dolayısıyla insan böyle bu anlayışına da qadın böyle olmalar üçün qadın aldığı Allah'ın baş vermə səbəbləri. Biz isə Daxilşən Nazirliyi saytında Mixail müəllim qurulduq. Tam olaraq qadınlar axtarışda olan bir insanlarla 99% qadınlar şəkillərdə olduğu yeni axtarışları. Çünki insan böyle yalnız 99 qadınlar almışlar, həyat etmişler Allah'ın ona göre en çok o dərindən gəlmiş qəsdiyyətin müharibində sürücüyüz. İsmail'de da aslında müharibində keçirildi. Son olarak da Bəqərdə de aslında ben kısa bir slide hazırladım. İlk isterdik müzakerelere koşularını. Ben teşekkür ederim. Çok mutsuz. Bildiğiniz gibi mesela 23 insana ünlü yardım gösterdi. Mesela ben maraqlıdır. Əsasən hansı sahəni əhatə edən problemlərlə yanaşmışlar və 23 nəfərin qeyd edilməsində nə qədər qadınlardır? Əsas sahə ailə məsələləri, boşanmanın vətəndaşların qanunlarda məsələləri qeyd burada qeydiyyat məsələləri çıxır. Onlar əsas maraqlı ki, öyrətmən
bir iki nəfər kişi var, yalnız alimlərin azaltma zamanlarında işləyir. Dedik ki, alimlər qanunları qanunları onun yeri azaltılması müəyyən hastalıqla başlayır. Amma 80% müraciət etsin qanunları. Teşekkür ederim. Geçen cevapları İngilizce kanunu güvenlikte işler oldu. Partalar gelmeli. Amma sonra başqa şeylər yeri düşən konkret məsələlər deyil. Qanunvericiliyin 176 maddə dəyişir. Əlavə. Orada bir maddi münasibət. 16 yaş məsələsi var. Orada qoyulub yenə 16 yaş məsələsi. 16 yaş məsələsi götürülür. Təşkil məsələsi. Yəni bu konvensiya 18 qanunvericiliyi 18. Ama seksual azadlığın beynəlxalq formaları var. Məsələ orada indi bir Ama bu sual müəllimləri Mən görüşürsə mənə sual verirlər. Məsələn, axı siz hüquqşünassınız. Bu konvensiyada var, uşaq qanunlarımız deyirik 18. Azərbaycan Respublikasının uşaq hüquq qanunu deyir 18, düzdürmü? Amma gəlib məcəlləyə gəlib deyir, mən 15 yaş baş partiyasında. Biz onun administrasiya müzakirə edəndə, orada bir sizdə bizdə nikah yaşı da 18-dir, seksual azadlıq yaşı 16-dır, yəni üzərində düşmür. O demək ki, evlənmək olmaz, ona da bax görməyirsən də. Bir məsələ olur ki, oradakı boşluğun qarşısını ala bilmirik, niyə? Çünki biyoloji hüquq rəsmi hüquqdan daha üstündür. Biz insanların seksual tələbat edən işini o altından aşağı sıxılmakla yuxarı qaldıra bilməlidir. Beynəlxalqlı olmur. Amma o demək deyil ki, dağılma gəlməlidir. Orada marifləndirmə lazım deyil. Məsələ olur. Problem orada. O indi mən barəsində mən o deyim. Amma mən də baş partiyasında təqdim edən davranışlar. Cinayət təqdim Mən o dediğim baxım necələr. Orada biz nə deyəcək? Çünki orada məcbur Onların ki, yəni bu maddəni silgiyə təşkil edir. Problemimiz o deyil. Dərdimiz əslində o deyil. Yəni yox, bizim evdə sualcan Biz 176-nın biz 176 və bizdə qadının şahidi dispozisiyasını dəyişdi, şahid dəyişdi, elədi, orada diskriminativ yanaşma var və içine əlavə edilməyə, indi sizdə hər bir quruma təşkil verilir, olmaya yaxın qədər gəlizdir. Orada heç biz özümüz belə 18 deməmişdik. Niyə? Çünki təşkil məsələsi nədir ki? Təşkil məsələsi nədir? Bu adam, məsələn, mən oturan qızın atasıyla, indi Allah mutlu olur, deyirəm ki, qardaşım, görək gələn nə var, bu da təşkil. İndi o nətər tutar? Olur axı, ona görə də. O təşkil bir də sövdələşmə söz var, 189-1-də. Sövdələşməni onu salmışıq 18-ə qədər. 16 niyə? Çünki sövdələşmə olanda sən nəsə aparmalısın. Əli yaparsan, üzü yaparsan. 10 dəfə orada oturur ki, bizim oğlumuz falan yerdə işlədir və s. Məhlədə nəsə qurursan. Amma təşkil məsələsində, bu məsələ düzəltmək də təşkildə, o söhbətə salınır və mən onu hər dəfə izah edilməyə çalışıyorum. Məsəl üçün, bizdə əvvəllər necə, 16 yaşı olmurdu qızının, 15 yaşı olmurdu. Nişan edildə bir də söyləmiş ki, qanunda belə bir vəziyyət. Aynı orada sözləşmə deyil, təşkil o sözləri seçmək üçün 6 ay əziz çəkir. Mən də fikirləşəm ki, əziz çəkir. Həqiqətən çox sözləşmə yazar, təşkil yazar, münasibət yazar. Bu gətirib sonra məişət zorakılığından çıxardır. Çünki erkən evliyə məcbur olunan qız, ümumiyyətlə, belə deyək ki, ailə nə olduğunu heç anlamır. Nə fiziki cəhətdən, nə bioloji cəhətdən, ümumiyyətlə, heç mənəvi cəhətdən. Sonra bu gəlib çıxır məişət zorakılığına. Məişət zorakılığının sonunda da o qız nəyəsə dözməyəcək o ailədə. Qaçır evdən, gedib çıxıb şeydən, günlərə rast gəldik, insan ailəsini deyək ki, rast gəldik. Belə mövzular ortaya çıxanda, biz bu mövzuda danışanda deyirlər ki, niyə ki, erkən evliliklə məsələn deyək ki, insan albilinin nə əlaqəsi var? Bax, bu suala. Çünki insanlar maarifləni bilmirlər. Mən bunu bilmirlər deyirəm. Ona görə ki, insanlar sanki o tüzərdir ki, o kapasitədə deyirlər ki, onu dərk eləsinlər ki, insan albililər ki, məsələn, tutaq ki, bir qızdır, deyir ki, imkanı kimsə var da, bunu verək ona ələ, az yaxşılıdır özü. Amma o onu dərk edə bilmir ki, bu olmaz da, olmazı dərk edə bilmirlər. Bu cahillikdəndirmi, ya tutaq ki, bizim maarifləndirmə işimiz zəifdirmi? Bunu biz konkret şəkildə, mən sizlə də bağlı neçə və sizlə bizim də söhbətimiz olubdur. Konkret şəkildə mənə elə gəlir ki, düzdür, bax, dövlət qurumları bununla bağlı mübarizə var.
baş idarə müqavilələri insan haklarına qarşı deyil ki, ailə qadın komitə bu məsələdə çox ciddidir. Amma elə ki, yenə də bizdə nəysə o var ki, onu biz tam aradan, o səbəbləri aradan qaldırsaq, bəlkə bunda nəysə var. Amma qeyri-hökumətlər indi öz aramızdır da, belə götürsə, insan haklarına qarşı da bundan böyük layihə olmayacaq ki, 6 rayona əhatə edildi, Respublika mətbuatında çıxışlar gelirdi. İnsanlar nədənsə o maariflənməni qəbul edə bilmirlər. Biz elə bil ki, Qardaş, bacı, nənə, baba ilə böcək olur. Birini yoxdur orada. İndi orada biyoloji baba nə yazmışıq ki, başa düşdüm ki, hə. İndi məsələ odur ki, o gün Fərqi mənimlə bir sözcükdə rəslərdi. O qərar çıxandan sonra sanki insanların bir aktivləşməyə yarandı. Elə qızı tecrübə verim ərə. Bu verə bilmirlər. Yox, verə bilmirlər. Amma eləcəklər ki, nəsə eşitdilər bu ağına rəyiklər, o qərarla bağlı. Deyək, biz məsələ bəlkə 2024-cü ildə biz bunu elan edəndə, dövlət bizə dedi ki, mayın iyul ayının ki, 2025-də bunu quruluyayım. Hətta yanvar edib plan. Sonra iyul oldu. Sizcə 1 il 6 ay bu möhlət niyə var? Nətər olur? Qanun qəbul olur. Bəlkə başa düşürük də, bilirik ki, məsələn, çıxarın aradan, da indi məsələn 600 nəfər zəng gəlir bizə bir həftədə. O 300-ünü mən qəbul eləmişəm. Deyir, mənim qızım qaldı ortasında deyir, mən nişanlamışım, bu nətər qarşı? Bizim elə vaxt var da, gedir. Yox, indi məsələ odur ki, dövlət düşünür axı. Dövlət ümumiyyətlə məlumatı, heç bir məlumat əvvəldən hiss elətdirilməmiş dəyişir. Özünüz görürsünüzlər, hiss elətdirilir. Cəmiyyət balaca orada yumuşalır, olaraq. Dövlət var düşünür axı. Yəni, elə olur da o. Biz bir salat qəbul edəcək, çabaqlar orada. Mən fisiklə maraqlandım. Efirlərdə, boş-boşuna o qədər efir vaxtı gedir. Efir vaxtı, hamısı olurlar, saniyəsi dəqiqəsindən. Amma bir gəl ki, tutaq ki, bizim bir tutaq var, istəyirəm mən ona efirlər. Amma ona məndən böyük məqlədə pul tərəfəyim. Dünən də bu barədə söhbət oldu da Farzanın qəbzə gəldi. Təşəkküslər olmalıdır. Kanalda var, olmalıdır. Efirlər, Çox sağ olun, peşəkar mülayihəm, təşəkkür edirəm. Şəkillərdən də gördüm. Mən prosto maraqlı olan bir məsələ var. Bu iştirakçılar ki var, yığılışmışlarda. Bu əvvəllər için həmən iştirakçıların bir rayon icra hakimiyyətlərinin o sözü tapa bildirən biraz bayağı yerdə bir banması var ki, həmən adamlar verirlər bütün tədbirlərə. Mən maraqlıyım, həmən o iştirakçılar toplantısı, onların cəmaatın arasından toplantısı, yoxsa rayon icra hakimiyyətləri gönderdiği hemen insanlar ve Allah bu bir sualdır. Bir de başka bir başka onu seslendirirken sadece olarak düşünürəm ki, bu tür marifləndirmə tədbirləri bahalı və işıqlı zallardan biraz kənara çıxmaq lazımdır. Məsələn, bütün kəndlərdə, rayonlarda, bütün kəndlərdə, ölkəmizdə, bütün kəndlərdə klublar hər bir kənddə o klublar, klubun işçiləri var, klubun işçiləri də var, klubun saxlanma xərcləri də var. Məncə, heç bir QHT-nin bilmirəm, onu eləmək mümkün deyil, çünki rayon icra hakimiyyəti icazə verilmir, çünki ora nəzarət edə bilmir. O klublarda tədbir təşkil edilmək lazımdır. Bax, orada şəkillərdə gördüyüm insanlar kifayət qədər yaxşı paltarda giyinmiş, işlə təmin olunmuş, bahalı parfüm istifadə edən qadınlar, onlar insan aldığı qurban olma potensialı demək olar ki, çox aşağıdadır. Hansı ki o potensial qurbanlardır, onlara mən bu sualıdır, həmən adamların gələnlər yoxsa özünü təşəkkür edirəm. Sağ ol, bəs olmak lazım. İlk öncə, həmin iştirakçılar açılmış rayon icra hakimiyyətinə bir məlumat adlı səsləndirdik. Biz vətəndaşda yorulmasını bağlı verirdik. Niyə ki, mən özüm hətta heç qeyri-səhv olmamışdan belə bir müddətdə təmin edən zaman o belə vəziyyəti siz yeniləyəcək görürük. Özüm də xoş gələn deyil ki, ikindən ki, protokol xərqində oturur, bu qeyri-səhv. Bizim əsas məqsədimiz az sənətli ailələrin çağırılması idi ki, bunun komitənin yerli mərkəzlərinin işlədir. Yəni, axı komitənin yerli mərkəzləri vətəndaşlar daha yaxşı işlədir.
hansı vətəndaşlar bura müraciət edirlər, sosial problemlər olanlar var, ailə məsələsi, həm də eyni zamanda bu erkən icra, ailə məsələsi sırf komitə mərkəzlərinin keçiş hissəsinin üçün, olan nəzarət altında üçün, orada gələn vətəndaşlarla daha rahat məsələlər. Onları kəndə elə vətəndaşlar seçmişdir ki, onlar sırf birbaşa sürücü problemləri var, sürücü sosial problemləri var. Hansı onlar bizə hətta biz sağ olsun, bir iki aydan çevirən Sarıqabanın və Şamdan Xanım var. Bir digər mərkəzi rəhbər, hansı ki, o neçə gün öncə mənə zəyli vətəndaşlara problemləri var. Gəlsinlər, gəlsin çox görür. Gəlsinlər, biz vəkillərimiz var dedim. Biz vaxt ayırır tədbirdən sonra yarım saatdır tədbir, bir saat və yaxud vaxt ayırır. Hərəsi 3 nəfər, 4 nəfər gəlmişlər. Hərəsi 10-15 vəkillikdə onlara yardım gözlər. Biz mən özüm o şablondan çıxmışım. Hansı tədbirdən tədbirdən kimsə gəlsin. İkinci mətləbi sual edilsə, bilər, sualcanın bu insan alveri qurban olma, hər bir insan olmalıdır. Mümkün cəmiyyətdə elə bir insan ziyalı olsun, istər təhsis olsun, istər o təhsis olsun. Fərqləmə, insan alveri qurban, insan alverişli insanın etibarını su-istifadə etməlidir. Yəni bu dələduzluğun bir dələduzluğu, necə insan dələduzluğu qurban olan insan etibarını qurban. İnsan alveri, yəni insan alverinin yaxınlarının bugün doktorda isə xala qızı, cib qızı, əm qızı, dayı qızı, anlarına yaxın ətrafdır. Bugün onlar niyə yaxın ətrafdır istədir? Çünki etibarın inanı gedir olan. Onun bahalı geyim olsun, burada nə olsun. Amma bu insan inanır bir insana, məsəl üçün, xalasınızı deyir ki, məsələn, falan yer, Rusiyada iş var. Adam alata var, ötən keçən kimi, keçdi, bitdi. Keçdi sənədə alın, yenə bu gün insan alır qurbanı, bax bu yaxınlarda bizim Mehriban xanımız bir tədbir oldu, onlayn qoşuldu, cümləsiz bayramı oldu. Çexiyadan bir vətəndaş Azərbaycan, Belarus Azərbaycanlısıdır, Çexiyada gəlib, vətəndaşda alıp getirir, əmək altında, mecbur əmək altında, Allah'a da getirir. Vətəndaşın adı gedirlər, bunun alıb, əmlakını alıb bir şey deyən, sənədini alıb bir çeşitlə, tərqinə bilmir. Yəni, insan alışları, etibarın su-istifadə halı altında həyata keçirildiyi üçün hər bir insan o alışları qurban olmalıdır. Onu eləyən ən yaxın olunmasıdır, ən yaxın. Məsələn, mənə bir dəfə yaxın olsun ki, Polşada iş var, gedək. Mənə insan var, atıram işin məsələn, 500 manat maaşımız gedir, 1000 manat, 2000 manat. Ötək keçən ki, görürəm ki, vəziyyət dəyişdir və aldatma. Bu insan da artıq insanın əlini çatır, 1000 manat olmaq istəmdir ki, hansı cəza alır? Bir de sizin anladığım danışdıklarınızın hamısını, yani ümumiyyətlə anladım. Çok geniş bir məhdud əslində. Yani təkcə qohumlar yox, hər kəs tərəfindən bu insana vermək verə bilər. Amma mən fikirlər bizi daxilə eləmək istəyirəm ki, bu çox gözəl fikirlər söylədi. Amma mən düşünürəm ki, belə onun fikrini istinadən. Bu müxtəlif regionlar var, cənub zonası. Bax, orada 13-14 yaşında uşaqlara daha çox verirlər də, vaxtından öncə nigah. Cənub zonası 5-ci yerdə. 5-dədir cənub zonası. Niyə cənub zonasında? 5-ci yerdə. Bəs ondan öncələr hansılar? Corab boyu, Ağcəbəli, Bərdə, Yerla, Arazla. Cənub 5-də. Onu mən məktəyə qəbul edirəm. Çünki mən Qarabağ zonasından biz tərəflərdə 20 yaşından aşağı mən tanıdığım burada insanlar var, mən tanıdığım 13 yaşında hamısı alim, 13 yaşında, demək ki, sizli yolundan olursa yerdə. Mən bir məsələni də anlamaq istəyirəm, bu erkən nigah məsələsi tarixən Türk tayfalarının başqa tayfalardan ayrı, bax bu məsələ. Türk tayfaları nigahı rədd elədikləri üçün hətta ibtidai təfəkkür dövründə onlar başqa tayfalardan ayrı və Türk tayfası adamında. Mən bir araşdırma planları var. Biz layihədə nədir ki, icra edilmişlər var, biz təsvir baxırıq. Hansı ərazilərdə büyünməsi ehtiyac var, meyələri üzərində salıb. Yəni, mümkün təsvir var. Biz onu, məsələn, dövlət komiteleri və digər dövlət qurumlarının altında qarşılayırıq. Əsas arazilərində mümkün. İndi ola bilər, 5 ildən bir değişir. Məsələn, 5 il bundan qabaq
canı bölgesi. İndi artıq En son canlı lider olub 2018. Hesab edirəm ki, o Yeddi maariflərin üçün, bəli. Sonra yüksəlmişi aradan çıxmaz, biz böyle adam doğrusu Ona göre biz tədbirlərini adam zonası aldık ki, adam zonasında yenə bax bugün statistikaya ehtiyac var. Ola bilsin 3 ildən sonra başqa bir var, 5 il başqa bir rayona çıxacaq problem. Biz yenə bu statistikaya görə müəyyənləşdiririk ki, məsəl üçün, tutaq ki, o layihəyə hansı bölgədə ehtiyac var. Ona görə biz sabra Ola bilər, yəqin bu köçkünlük biraz sosial vəziyyətinə əlaqədar ola bilər. Bir də bilirsiniz, bizim cəmiyyətdə əvvəl qanun olması sərtləşməsə, o işi görən adamların da məsuliyyəti dərk edən. Biz bir dəfə Bərdədən məlumat daxil olmuşlar, bu qaydalar bəyənilməmiş. Dedilər, Bərdədə toy var, 15 yaşında qız evlənir. Biz kənd nümayəndəsinə zəng gəldik, gördük, qardaş toyda oynayıb, sağ ol. Hücran nümayəndəsi toy. Yəni, Bunlar toyda oynayıb, toydadır. Uçaskov ilə qlafırlar var, fırlanırlar. Halbuki 2 nəfər baxmalı, bir saat vəkil baxmalı, bir də bu. Soruşduq, zəng edədik ki, qızın yaşına baxıb, ha, əmrin nəbəsin. İndi eləyə bilmir, çünki qanun var. Orada ana o vaxt eləyə bilməməlidir, normalda, o işə baxan adamlar. Amma indi qanunlar artıq mümkün deyil. 9 gündən, 10 gündən. Çox təəccüb edirəm. Çünki mən Bərdədən çox olmuşam, yəni o zonu ilə bizim çox böyük əlaqə. Mən öyle yaşamışam. Mən orada belə şeylə görməmişim. Siz görməyən hissələr var. Ola bilər, kəndlərdə, ora Bir də orada çoxlu məcbur köçkünlər var. O da var. Məcburi köçkünlər, bu canlı köçkünlər, inanın ki, Ağdamda da elə şey yoxdur. Ağdamda 30 yaşından, heç 30 yaşında qızlar ələ getirdi. İnanın sən mi? Mən bir dənə siz orada Ombudsman nümayəndəsinə olacaq. Demək, bizim bir dostumuz Sahib Əlini tanırsınız ki, o həmişə bir fikir səsləndirirdi. Deyir ki, insan hüquqları müdafiəsi artıq həbs olanların, cinayətkarların müdafiəsinə çevrildi. Hörmətli qardaşımız dedi, saxlanma yerlərində maarifləndirmə tədbirləri planlanır. Mən özüm də ictimai şuranın üzrəyəm. Miqrasiya, qanunsuz miqrantları saxlama yerlərində bilirsiniz. Baxırıq ki, siz orada kifayət qədər olan şəraitlər yaxşıdır, o öz yerində. Bilmək istədim, bu məktəblərdə, ali təhsil müəssisələrində, ictimaiyyət arasında Ombudsmanın maarifləndirmə tədbirləri falan belə işlər deyirsiniz. Bizim 4 təsəvvür edilmiş olduğuna görə bizim Ombudsmanın həm belediyyə paytaxtda, həm də regionlarda maarifləndirməni həyata keçirik. Bizim 4 regionda Gəncə, Şəki, Quba və Lənkəranda məsələlərimiz var. Masallarımız və elə bir yeri orada dəyişdirildi. Və bu region həm paytaxtda elə bir ki, 20 oktyabr, 20 noyabr xüsusi ayrılışlar, uşaq hüquqları ayrılır. Sırf bu ayrılıq çərçivəsində bizim Ombudsmanın bəyanat edir, bütün dövlət qurumlarına verir ki, sırf uşaqlarla bağlı hər bir dövlət qurumuna biz belə hissəsində tələb edirik ki, bu uşaq hüquqları ayrılıq çərçivəsində uşaqlarla bağlı hər bir dövlət qurumuna səhvətlər çərçivəsində müəyyən tədbirlər olur. Məsələn, Təhsil Nazirliyinə göndərilir, Daxilişlər Nazirliyinə göndərilir, Miqrasiya, Reklam Agentliyinə, Media Şurasına, yəni bütün dövlət qurumlarına və icraçılıq yerli icra hakimiyyətlərinə göndərilir və hər bir belə deyək də, indi bəlkə də bəzi qurumlar hesab edirlər ki, onlar uşaq hüquqlarına bağlı hər hansı bir formada, onlar hər hansı bir bütövdə verə bilməzlər, amma ən azından sən öz fəaliyyət göstərdiyi bir əsasnamənin qoyursan və ən azından sənin hansı bir maddə, harısı uşaq hüquqları və ya digər belə deyək də, insan hüquqlarının kəsişən bir elementləri olur. Eyni zamanda təbii ki, biz hər bir qurumdan, onlardan belə deyək, cavabları götürülməşdiririk və özümüz də belə deyək də, həm bu aylıq çərçivəsində, həm uşaq hüquqları, həm insan hüquqları aylığımız olur, o deməli imanında, həm də o aylıq çərçivələrində mütəmadi olan tədbirlər keçirdirik, uşaqlarla həm məktəblərdə keçirdirik. Biz birinci preventiv mexanizm fəaliyyəti, belə bir fəaliyyət ki, biz burada əsasən daha çox uşaqlarla belə deyək də, uşaqların saxlanma şəraiti, məsələn, uşaqlara münasibətdə siz soruşdunuz, uşaqlara saxlanma deyil. Uşaqlara belə deyək, saxlanma şəraitinə bağlı həm internat gimnaziyalar olsun, bugün bilirsiniz ki, Yeni Təhsil Nazirliyində, Səhət Nazirliyində, Əmək Nazirliyində tabiri uşaq məsələləri, sosial hüquq məsələləri var, gimnaziyalar var, sosial hüquqları var, somatik xəstəxanalar var, uşaqlar saxlanma, sağlamlıq imkanları
uşaqlara, uşaqlarla işləyən tərbiyəçilərin Çox ilişkilerde müəllim bitirsin sonra. uşaqlarla işləyən tərbiyəçilərin özləri bəzi hallarda biz müşahidə edirik ki, bir çox hallarda uşaq hüquqlarına bağlı o qədər də məlumat deyil. Bununla bağlı biz özümüz Yeni Təhsil Nazirliyinin cəmaatı olaraq müvafiq məlumatlar veririk. Çünki biz belə deyik də, uşağı ötəkli qoyular uşaq verirsə, ən azından bu uşaq tərbiyə almalıdır. Biz belə deyik də, qanun da onun tərəfdardır ki, uşaqlar uşaq evində olmalı deyildir. Uşaqlar ailə mühitində böyüməlidir, ailədə olmalıdırlar. Təbii ki, dövlətin də marağı